Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün həlak olan Rusiya Fövqəladə Hallar Naziri Yevgeni Zinişevin ölümünün təfərrüatları məlum olub. Belə ki, məlumata görə Nazir Norilsk şəhərində təlimlərin çəkilişini həyata keçirən operatoru xilas edərkən həyatını itirib. Çəkiliş edərkən suya düşən operatoru xilas etməyə çalışan Nazir sərt şəkildə daşa çırpılıb və aldığı kəllə beyin travması nəticəsində həlak olub. Məlumata görə bədbəxt hadisə nəticəsində operator da dünyasını itirib. Ötən il Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı həbs edilən Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev bugün həbsxanada dünyasını dəyişib. Məlumata görə o, koronavirusdan vəfat edib. Xatırladaq ki, keçmiş icra başçısı Nizaməddin Quliyev bu ilin avqustun 7-sində Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmənin hökmü ilə 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. Gör ölkənin hansı yerində? Yox, yox. Yox, belə şəhərdə yox. Kimsə dövlətdən sonra bayrı vermirlər. Bəli, bax. Onu bu Oğuzda şəhid ailələri etiraz aksiyası keçiriblər. Buna səbəb icra başçısının müavininin şəhidlərə qarşı etdiyi hörmətsizlik olub. Başçının müavini Etibar Yusifov şəhid məzarları üzərində olan bayraqları və əkliləri zibilliyə atdırıb. O, bu hərəkət ilə tək şəhidləri yox, eyni zamanda dövləti də təhqir etmiş olub. Qəzəblənən şəhid ailələrini sakitləşdirməyə çalışan icra başçısı Eyvaz Qurbanov məsələni həll edəcəyinə söz versə də, ailələr Etibar Yusifovun vəzifəsindən azad olunmasını tələb ediblər. Ancaq Etibar Yusifovun vəzifəsindən azad olunması ona heç də cəza sayılmaz. Əksinə, toy bayram olar. Belə ki, Azərbaycan Respublikasının dövlət bayrağı və ya dövlət gerbi barədə təqdir edici hərəkətlər edən şəxslər Cinayət Məcəlləsinin 324-cü maddəsi ilə cəzalandırılırlar. Həmin cəzaya əsasən dövlət bayrağı və ya dövlət gerbi barədə təqdir edici hərəkətlər edən şəxslər 2 ilədək müddətə azadlığa məhdudlaşdırılması və ya 1 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılırlar. Ermənistan Azərbaycan aviasiyası üçün hava məkanını açır. Bu barədə məlumatı Vesnik Qafqaza yayıb. Nəşrin yazdığı məlumata görə Türk Hava Yollarının Boeing 737 təyyarəsi sentyabrın 4-də Gəncə-Naxçıvan reysini həyata keçirib. 35 dəqiqə davam edən uçuş Göyçə Gölü və Ermənistanın Qiqarkonik bölgəsi üzərində baş tutub. Vesnik Qafqazanın analitiki Andrey Petrov bildirib ki, bu hadisə İrəvanın qisasçı bəyanatlarına baxmayaraq Ermənistanın Azərbaycanla münasibətləri normallaşdırmaq perspektivinə müqavimət göstərə bilmədiyini göstərir. Belə ki, Azərbaycanla normal münasibətləri qurmağın perspektivləri qarşıdurma istəklərindən daha güclüdür. Erkən parlament seçkilərində Ermənistan əhalisi Qarabağ separatçılarının revanşizminin əleyhinə yox, 30 illik müharibəyə son qoyan Nikol Paşinyanın yeni sülh və qonşularla normal münasibətlərinə səs verdi, deyə Petrov bildirib. Xarici dövlətin ərazisində qanunsuz silahlı birləşmənin tərkibində iştirak edən şəxslər Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində saxlanılaraq məsuliyyətə cəlb olunublar. DTX-nın İctimai Əlaqələr Şöbəsindən Azərtayca bildirilib ki, istintaqla Azərbaycan Respublikasının vətəndaşı 1980-ci il təvəllüdlü Cümayev Mənsur Məmmədəli oğlunun və 1971-ci il təvəllüdlü Cahangirov Nəsir Qaşay oğlunun ölkə hüdudlarından kənarda getdikləri dövlətin və Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmənin fəaliyyətində iştirak etdikləri müəyyənləşdirilib. Aparılmış araşdırmalar nəticəsində məlum olub ki, Mənsur Cümayev və Nəsir Cahangirov qanunsuz silahlı birləşməyə qoşulmaq məqsədi ilə 2011-ci ildə ölkəni tərk edərək qeyri-liqal yollara xarici dövlətin ərazisinə keçməklə orada fəaliyyət göstərən Səlahəddin Dini ləqəbli
şəxsin rəhbərlik etdiyi cinayətkar birliyə daxil olub və həmin silahlı qruplaşmanın tərkibində döyüş təlimlərində və əməliyyatlarda iştirak ediblər. Faktla bağlı hər iki şəxsə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1-279.1-ci maddələri ilə cinayət işi açılıb və məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Adları qeyd olunan şəxslər istintaq zamanı törətdikləri cinayət əməllərini etiraf edib və peşmançılıq hissi keçirdiklərini səmimi şəkildə bildiriblər. Gürcüstanda karantin cərmələri silindi. Gürcüstan parlamenti koronavirusla bağlı karantin qaydalarını pozmuş vətəndaşların cərmələrinin ləğvi ilə bağlı qanun layihəsini üçüncü oxunuşda qəbul etdi. Beləliklə, Gürcüstan əhalisi 76 milyon lari, təxminən 25 milyon dollar cərimə cəzasından azad olundu. Eyni zamanda 245 mindən çox vətəndaş və 344 hüquqi şəxs həm inzibati, həm də cinayət məsuliyyətindən azad ediləcək. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 9-unda hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Abşeron yarımadasının bəzi yerlərində qısa müddətli az yağış yağacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüz 24-26 dərəcə isti. Bakıda gecə 17-19, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 25-30, dağlarda gecə 6-11, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.